Paytaxtın Binəqədi rayonunda yol nəqliyyat hadisəsi baş verib. Daha dəqiq Bakı-Sumqayıt şosesində qeydə alınan qəza zamanı 3 minik avtomobili toqquşub. Belə ki, Daiwa markalı avtomobil nasaz vəziyyətdə hərəkətdə olan zaman anidən Kia markalı nəqliyyat vasitəsi ona çırpılıb. Zərbənin gücündən Daiwa markalı nəqliyyat vasitəsi idarə etmədən çıxaraq Toyota markalı avtomobilə çırpılıb. Qəza zamanı ümumilikdə 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar dərhal xəstəxanaya yerləşdiriliblər. Həmçinin hər 3 avtomobilə ciddi ziyan dəyib. Qəza yerinə yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Hadisənin təfərrüatları araşdırılır.